Qarabağa böyük qayıdış layihəsi çərçivəsində qazlaşma prosesinə başlanılacaq. İşlərin daha sürətli davam etməsi üçün bütün imkanlardan istifadə olunacaq. İlkin mərhələdə inventarlaşmaya start verilib. Qazlaşma hər il gedir, nəinki Qarabağ bölgəsi. Respublikanın hər yerində qazlaşma gedir. Hər il ən aşağısı 100 minə yaxın abonent artımı olur. Yəni o proseslə də, çünki orada indi bəzi bu yol xəritəsində də belə bir proqram vardır. Təkcə qaz kimi, yanacaq kimi qazdan deyil, digər alternativ yanacaqlardan istifadə olunması da nəzərdə tutulur. Azərqaz İstehsalat Birliyinin baş direktoru Ruslan Əliyev ölkə ərazisində sayğacların yenilənməsi prosesinə də aydınlıq gətirdi. Əhali üzrə 5 ildən bir sayğaclar dövlət yoxlamasına çıxarılır, qeyri-əhali üzrə 3 ildən bir. Keçən il dövr ərzində biz 2020-ci ildə 500 minə yaxın sayğacı dövlət yoxlamasına çıxarılmışdı. Bir ildə həmin qədər sayğac, 500 minə yaxın sayğacın dövlət yoxlamasına çıxarılması nəzərdə tutulur. Bildirildi ki, mütəmadi olaraq Respublika üzrə qazla bağlı problemlər diqqətdə saxlanılır.